Gənclərin ölkəmizin innovativ inkişafında rolunun artırılması məqsədilə Azərbaycanda innovasiya mərkəzinin yaradılması planlaşdırılır. Bunu Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə Ali Məktəb tələbələri arasında informatika üzrə Ümumi Respublika Olimpiadasının qaliblərinin mükafatlandırılma mərasimində deyib. 10 ildən çox müddətdə keçirilən informatik özrə Ümum Respublika Olimpiadası gənclər arasında proqramlaşma vərdişlərinin inkişafında mühüm rol oynayır. Bugün gənclərin ölkəmizin innovativ inkişafında rolunun artırılması üçün bir çox işlər görüldüyünü, bu istiqamətdə həyata keçirilən tədbirləri intensivləşdirmək üçün innovasiya mərkəzinin yaradılmasının planlaşdırıldığını deyən Nəqliyyat, Rabitə və Yüksək Texnologiyalar Naziri Ramin Quluzadə 17 may tarixinin Ümumdünya Telekommunikasiya və İnformasiya Cəmiyyəti günü olduğunu xatırlatdı. Təhsil Nazirinin müavini Firudin Qurbanov dedi ki, informatika fənni bugün bütün orta məktəb siniflərində tədris olunur. Təcrübə göstərir ki, bütün gənclərimiz bugün olimpiadalarda yüksək nailiyyətlər əldə edirlər. Sonra Beynəlxalq Telekommunikasiya İttifaqının baş katibi Haolin Zhao'nun 17 may Ümumdünya Telekommunikasiya və İnformasiya Cəmiyyəti günü ilə bağlı video təbriki nümayiş olundu. Sonda yarışmanın qalibləri nazirliyin fəxri fərman və diplomları, eləcə də müxtəlif mükafatlarla təltif edildi. Olimpiadada birinci yerə Bakı Mühəndislik Universiteti, ikinci yerə AD Universiteti, üçüncü yerə Bakı Dövlət Universiteti 4-cü yerə Azərbaycan Respublikasının Prezidenti yanında Dövlət İdarəçilik Akademiyası layiq görüldü. Bu olimpiyada alqoritmik məsələlər üzərində qurulmuşdu. Yəni bizim həm riyazi, həm informatika biliklərimizi yoxlayırdı. Gərgin bir yarış keçdi. Bütün bölgələrdən və Bakıdan 60-dan çox komanda burada var idi. Və çox maraqlı bir yarış keçdi və sevindirici halda ki, biz qalib olduq. Olimpiyada sırf proqramlaşdırma və alqoritmik düşün bağlı bir olimpiyada idi. Sırf proqramlaşdırma olimpiyadası. Rəqiblərimiz güclü idi. Hər zaman cədvəldə intriqa var idi. Amma buna baxmayaraq biz yenə də uğurlu olub ikinci yer tuta bildik. Həm maraqlı oldu, həm çətin oldu. Yəni, ümumiyyətlə, komanda biz orada, yəni, biz ilk dəfə deyəm, belə bir yarışa qatırıldıq, ikinci kursuq. Və bizim üçün ilk komanda yarışı olsa da, məncə bizim komanda yarışımız uğurlu oldu. Olimpiyada iki mərhələdə keçirilib. Birinci mərhələdə Respublikanın 25 ali təhsil müəssisəsindən 62 komanda, ikinci mərhələdə isə Respublika üzrə 14 ali təhsil müəssisəsinin ən yaxşı nəticə göstərən 14 komandası iştirak edib. Hər iki mərhələdə təqdim olunan tapşırıqlar 5 saat müddətində həll edilib. Sərvər Abdullayev, İlqar Abdullayev, Carçı.